Deməli, prezident bir neçə həftə əvvəl çıxışında qeyd etdi ki, deməli 2015-ci il devalvasiya zamanı təqribən 10 milyard dollar vəsait manatın sabit saxlanılmasına istifadə edilib və nəticədə Mərkəzi Bank manatı sabit saxlaya bilmədi və 10 milyard dollar valyuta itirildi. İlk olaraq buna aydınlıq gətirmənizi istəyərdim ki, bu itki hansı müddətdə baş verdi? Yəni bu bir aya mı baş verdi, yoxsa bu itki bir gündə mi olub? Ya, və əgər aylar olubsa, hansı aylardan artıq Mərkəzi Bank başladı manatın sabit saxlamağa və hansı aylar ərzində bu qədər valyuta itirildi? Cənab prezidentin qeyd etdiyi obyektiv tarixi bir faktor. Biz yəni çox da uzaq olmayan tariximizdə onun qeyd etdiyi kimi biz bu ağır məqamları yaşadık, yaşamaqda da davam edirik. Mən sadəcə olaraq diqqəti bütünlükdə bu qərarın qəbul olunduğu, cənab prezident toxunduğu tarixi məqama deməli toxunmaq istəyirəm. Biz bu sualı gözləyirdik. Bilirsiniz ki, 2014-cü ildən, 2008-ci ildən qlobal maliyyə böhranı başladı və Azərbaycan bu qlobal maliyyə böhranını uğurla adlayan ölkələrdən biri oldu. Ölkədə makroiqtisadi sabitlik pozulmadı. Biz bütünlükdə bu böhranın çox ağır təzyiqlərinə və nəticələrinə baxmayaraq. Bunun əsas səbəblərindən biri də oldu ki, bu dövrdə neftin qiyməti kəskin düşsə də çox tez bir zamanda bərpa olundu və bu bütövlükdə ölkənin valyuta ehtiyatları, bütövlükdə valyuta bazarı məzənnə haqqında müəyyənliklər, qeyri-müəyyənlikləri tez bir zamanda aradan qaldırmağa imkan verdi. 2014-cü ildən başlayaraq, iyun ayından başlayaraq mənim yaxşı yadımdadır isə, bütövlükdə bu böhran bütünlükdə dünya tələbinin azalması, bir sıra amillərin təsiri altında bütünlükdə neftin qiymətinin uzun müddətli və kəskin azalması ilə müşahidə olundu. 2014-cü ildə iyun ayında neftin qiyməti 115 dollar, sonunda 57 dollar, 15-ci ilin sonunda 37 dollar, 2016-cı ilin sonuna isə 28 Amerika Birləşmiş Ştat dollarına yenməklə 4 dəfə azaldı. Təbii ki, neft bilinir ki, neft ölkənin dominant ixrac məhsuludur və qiymətlərin belə kəskin azaldığı şəraitində ölkənin tədiyyə balansında, onun cari balansında, ticarət balansında olduqca ciddi problemlər yaranmağa başladı. Yada salmaq istəyirəm ki, pik ili olan 2013-cü ildə ölkədə cari hesabın profisti 13,1 milyardıdır. Amma 2015-ci ildə artıq biz 1,4 milyard dollarlıq məbləğində deməli kəsir də deməli üzləşdi. Yəni 13 milyardlıq profist və 1,4 təxminən 14,5 milyard deməli biz tədiyyə balansımızın cari hesabından itki ilə üzləşdik. Bu dövrən təsadüf edir ki, biz ölkədə çox geniş quruculuq işləri gedirdi. Böyük maştablı, cənab prezidentin rəhbərliyi altında olduqca böyük maştablı layihələr həyata keçirilirdi və büdcəyə neft transferlərinin həcmi olduqca yüksək idi. Pik ili 13-də 14,5 milyard dollar, 14-cü də 14,9 milyard dollar həcmində transferlər vardı və yaranmış makroiqtisadi situasiyada cənab prezident həmin o çıxışında bütövlükdə ölkədə strateji valyuta ehtiyatlarının əhəmiyyəti, onun bizim iqtisadi müstəqilliyimizin, dövlət müstəqilliyimizin də oynadığı müstəsna rolu qeyd edir və doğrudan da belədir və bu siyasət Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə gəlişi dövründən başlayır. Biz bütövlükdə bu dövrdən başlayaraq ölkənin dövlət müstəqilliyini, iqtisadi müstəqilliyinin əsaslarını qoymuşuq və onu yaratmaqda da bu günləri də təkidləyik və davam edirik. Belə olan bir şəraitdə təbii ki, hesablamalar və qeyri-müəyyənliklər, neftin qiyməti 14, 15, 16-cı illərdə davamlı aşağı düşür. Təbii ki, proqnozlaşdırmaq çox çətin olan bir situasiya ilə üzləşdik ki, nə qədər o davam edə bilər və belə olan bir şəraitdə ölkə qısa bir müddətdə cənab prezidentin qeyd etdiyi kimi öz strateji valyuta ehtiyatlarını itirmək təhlükəsi ilə üzləşdi. Və məlum qərarı şərtləndirən əsas amil məhz buydu ki, məlum oldu ki, stabil məzənnə şəraitində 0,77 dollar səviyyəsində və bu əcmidə
valyuta transferləri səviyyəsində ölkənin valyuta ehtiyatları, onun beynəlxalq ödəmə qabiliyyəti və artıq qeyd olunduğu kimi iqtisadi və siyasi müstəqilliyi üzərində olduqca ciddi təhdidlər yaranır. Və məlum qəbul olunan ağır qərar məhz əsas bu makroiqtisadi situasiya nəzərə alınmaqla qəbul olundu ki, ölkənin strateji valyuta ehtiyatları qorunub saxlansın və ölkənin yüksək beynəlxalq ödəmə qabiliyyəti təmin olunsun. Sonrakı deməli qəbul olmuş qərardan sonra olan situasiya göstərdi ki, bu nə dərəcədə doğru və müdrik bir qərar idi. Çünki əgər rəqəmlərə yenə baxsaq görərik ki, əgər biz ortalama olaraq 4 il deməli həmin bu manatın məzənnəsinin korreksiyasından öncə biz ortalama olaraq deməli təxminən ildə 12 milyard dollar transfer sərf edildisə dövlət büdcəsinə bütövlükdə bu qərardan sonra, yəni iqtisadi yeni bir makroiqtisadi platforma keçəndən sonra bu xərclər təxminən 6 milyard dollara, ortalama 6 milyard dollara düşmüşdür. Yadınızdadırsa keçən il transferlərin həcmi 6.7 milyard dollar təşkil etmişdir. Yəni bütövlükdə aparılan həm büdcə yığcamlaşması, büdcə və transfer yığcamlaşması, həm də bütövlükdə dediyim qeyd olunan monetar manevr, yəni milli valyutanın məzənnəsinin korreksiyası ölkə iqtisadiyyatının başqa bir platformada, başqa bir parametrlər üzrə yenidən balanslaşması o dövrdə beynəlxalq valyuta fondunun, digər beynəlxalq təşkilatlarının və bütün digər bir çox ölkələrin də bizim əsas ticarət tərəfdaşlarımızla həyata keçirilən yenidən balanslaşma adlı belə bir siyasət var. Bu, o vaxt beynəlxalq valyuta fondunun baş iqtisadçısı tərəfindən irəli sürülmüşdür, Blanchard tərəfindən yenidən balanslaşma. Və belə bir balanslaşma şəraitində məhz deməli dediyimiz proseslər baş verdi. O vəsaitlər qeyd olan 10 milyard manat vəsait bir ay, iki ay ərzində yox. Bütövlükdə həmən bu dövrdə, qeyd olunan dövrdə iqtisadiyyatın yenidən balanslaşmasına bütövlükdə həm nəqd vəsaitlərin dollarlaşmasına, həm banklarda olan qeyri-nəqd valyutanın deməli dollarlaşmasına və digər tərəfdən isə təbii ki, bilirsiniz, ölkəyə idxal olduqca bir inersion xarakteri daşıyır və inersion xarakteri daşıldığına görə tədiyyə balansının artıq mən o qeyd elədiyim defisitini, yəni bütövlükdə profisitli tədiyyə balansından defisit tədiyyə balansına keçid, o bütövlükdə ölkəyə lazımı kritik idxalı təmin etmək üçün tədiyyə balansının deməli defisitinin bağlanmasına yönəldilmişdir. Yəni bizdə belə bir təhlil var, belə bir hesabatlılıq var. Mərkəzi Bank öz fəaliyyətinin hər ili üzrə deməli bu hesabatlılıq deməli ölkə prezidentinə və müxtəlif qurumlara təqdim olunur. Bütövlükdə əgər baxsaq uzun bir müddətdir. Cənab prezident orada belə bir ifadə işləyir ki, mənim prezidentlik dövründə bu atılan yeganə ağır addımdır. Bu tam doğrudur. Mən hətta deyərdim ki, bütövlükdə mövcud iqtidar dövründə atılan belə də yeganə bir faktor, yeganə bir nöqtədir. Demək lazımdır ki, yəni obyektivli xarakterinə demək lazımdır ki, ölkənin milli valyutası manat 1995-ci ildə mən özüm Keksayda, yəni o transformasiya krizinin aradan qaldırılmasında iştirak edən adamam, Öndər Heydər Əliyevin başçılığı altında. Ölkədə dövriyyə 1992-ci ildə dövriyyə buraxmış milli valyutanın əsas dəyər itirilməsi prosesi məhz bütövlükdə onun dövriyyə buraxıldığı ilk illərdə. Həm bütövlükdə Ermənistanın xarici təcavüzü, həm bütövlükdə iqtisadi blokada, ənənəvi iqtisadi əlaqələrin itirilməsi, o cümlədən də idarə etmədə buraxılan daxili siyasi gərginlik, çəkişmə və s. O dövrdə ölkəyə dövrə buraxılan milli valyuta dəyərinin 90%-dən sonra itirmişdir. 95-ci ildən başlayaraq 21-ci ildə daxil olmaqla və məlum nöqtə qeyd olunmaqla ölkədə makroiqtisadi sabitlik var, təmin olunub. O cümlədən də milli valyutanın məzənnəsinin sabitliyi təmin olunubdur, qalıbdır və cənab prezident digər suala cavabında bunu xüsusi qeyd edir, milli valyutaya olan inamın artmasını
yığımların artmasını, dedollarizasiya proseslərini və bunun həm investisiyalar üçün, həm əhali üçün, ailə təsərrüfatları üçün, büdcəsi üçün onun yaratdığı üstünlükləri qeyd edir. Əgər baxsaq, görsək ki, başqa ölkələrə, ticarət tərəfdaşlarımıza, mən belə müqayisələrdə xüsusilə dövlət adları çəkilmir etika xatirinə. Yəqin ki, siz özünüz tapacaqsınız. Qonşu dövlət, dövlətə mineral resurslarla zəngin olan çox dövlətlə biz paralel gətirsək, biz faktiki olaraq paralel denominasiyalanmışdık eyni dövrdə. Yəni, bu ölkədə bu günlərisi məzənnə deməli təxminən 10 dəfə, 12 dəfə yüksəlibdir. Digər ticarət tərəfdaşlarımızda olan situasiyada sizə məlumdur. Bütünlükdə yenə deyirəm, manatın, milli valyuta manatın 95-ci ildən başlayaraq tarixçəsi bütünlükdə məzənnə sabitliyi və bütünlükdə ölkədə makroiqtisadi sabitliyə xidmət etmə tarixçəsidir. Bütünlükdə o dövrdə müəyyən səhvlər də buraxılmışdırmı? Bəli, o dövrdə də müəyyən tərəddüdlər, müəyyən səhvlər də buraxılmışdır. Bütünlükdə dediyim kimi, situasiya olduqca mürəkkəb və qeyri-müəyyən edir. Bu səhvlərdən lazımi nəticələr çıxarılıbdır. Bəli, lazımi nəticələr çıxarılıbdır. Və bütünlükdə həm fiskal siyasətdə, həm monetar siyasətdə, valyuta siyasətində lazımi nəticələr çıxarılıbdır. Və bütünlükdə biz bundan sonra bu səhvləri nəzərə almaqla atılan addımlar, islahatlar, büdcə qaydalarının tətbiqi, monetar sferada aparılan islahatlar, maliyyə sferasında, maliyyə sektorunda sabitliyin təmin olunması və s. buna imkan verir ki, biz təzədən bu anları və bu məqamları bir də yaşamayaq. Bir də yaşamayaq və biz hesab edirik ki, burada öz məsuliyyətimizi olduqca ciddi dərk edirik və bölgədə gündəlik fəaliyyətimizdə, siyasətimizdə məhz islahatlar da, islahatlar gündəliyi də məhz bu amilin aradan qaldırılmasına, bu anın, mən deyərdim ki, təkrar olunmamasına sərf olunacaq. Təşəkkür edirəm Elman bəy. Növbəti sualım dəqiqləşdirmək üçündür. Deməli, siz qeyd etdiniz ki, 2015-16-17-ci illərdə transferlər 12 milyard dollar idi. Ötən il bu 6,7 milyard təşkil edib. Bu həm də o deməkdir ki, Azərbaycan milli valyutanın məhz dollara qarşı sabit saxlanılması üçün hər il bu qədər vəsait xərcləyir. Yoxsa o rəqəmlər fərqlidir. Yəni, ümumiyyətlə bilmək istəyirdik ki, Azərbaycan hazırda milli valyutanın dollara qarşı sabit saxlanılması üçün nə qədər vəsait xərcləyir və yaxud da vəsait transfer edir. Yox, bu yanaşma doğru yanaşma deyil və bu sual da bir qədər doğru sual deyil. Bütünlükdə ölkənin valyuta gəlirləri onun gəlirləridir. Hər bir ölkə həm idxal, həm ixracla məşğul olur və bütünlükdə idxaldan gələn xərcləri özünün nəyin hesabına bağlayır, özünün valyutada əldə etdiyi gəlirlərin hesabına bağlayır. Bu bütün ölkələrdə belədir. Və bütünlükdə mən artıq qeyd eləmişdim, ölkəmizdə valyuta ehtiyatlarının artması onu göstərir ki, biz daha çox qənaət edirik, yəni ixracdan gələn gəlirlərimizi daha çox yığırıq, valyuta ehtiyatlarımızı artırırıq. O cümlədən də Mərkəzi Bankın da müdaxiləsi yoxdur, yəni manatın məzənnəsində əgər biz dedimsə 230 milyondan yuxarı dollar bazardan artıq valyutanı almışıqsa o deməkdir ki, biz əksinə manatın məzənnəsinin daha da möhkəmlənməsinin qarşısını almışıq. Onun uzlaşmasını yox, qarşısını almışıq. Yəni, faktiki olaraq neytral mövqeyə malik bir deməli, bazarla deməli, 2021-ci ildə üzləşmişik və cari ildə də bu neytrallığın, yəni bazarın tarazlığının, balanslığının təmin olunacaqdır. Elman bəy, bir məsələni də diqqətə çatdırmaq istərdim. Belə bir iddialar var ki, hazırda Azərbaycanda kommersiya bankları ki var, bunların bəzilərində, ümumiyyətlə dolların alışı fərqli rəqəmlərlə aparılır. Deməli, bəziləri dolların alışını Mərkəzi Bankın müəyyən etdiyi maksimum həddə almağa çalışırlar dolları vətəndaşlardan və bu da onunla əlaqələndirir ki, həmin bankların, bəzi bankların deməli, dollar çatışmazlığı var həmin banklarda və İddialar da var ki, Mərkəzi Bank yerli banklara, deməli, kommersiya banklarına dollar satışında diskriminasiyaya aparır, bəzilərinə dolları daha çox satır, bəzilərində satmır. Bu iddialar nə qədər doğrudur və ümumiyyətlə hazırda Mərkəzi Bank bu cür tendensiyaların qarşısını almaq üçün nə kimi tədbirlər görür daxili bazardan söhbət edir. Belə
Belə bir faktlar var. Mən də bizim bank nəzarəti qurumlarına deyəcəm, bu sualı daha geniş cavab versinlər, amma mən bir şeyi qeyd eləmək istəyirəm ki, həm 2021-ci ildə, həm 2022-ci ildə yanvar ayında siz bilirsiniz ki, valyuta satışları bir qədər yüksəlmişdir və bu artıq biz bir neçə il davam edən siklikliyin deməli şahidi oluruq. Bu siklikliyin əsas səbəblərindən biri bütövlükdə ilin sonunda bütövlükdə bizim xərclərimizin, xüsusilə də büdcə xərclərimizin artması ilə əlaqədardır. Dövriyyə çıxan vəsaitin həcminin artması ilə əlaqədar. Biz valyuta tələbinin artdığını müşahidə edirik həmişə dekabrda və yanvar aylarında və bu siklikliyi bu ildə müşahidə edirik. Və bir də ki, ilin sonunda, ilin ortaları isə təxminən 7-8 ayı davam edən bir müddətdə isə biz bütövlükdə bazarda profisit görürük. Deməli, valyuta təklifi daha çoxdur, valyuta tələb isə daha azdır. Və Mərkəzi Bank, yəni bütövlükdə bu auksionlarda tam şəkildə milli valyuta olan tələbi tam şəkildə ödəyir və o cümlədən də orada qeyd etmək istəyirəm ki, o satışların içərisində hər bir bank nəqd valyuta satışı üzrə öz tələbatını göstərir. Yəni, idxala nə qədər sərf edəcəkdir, ondan sonra bütövlükdə daxili bazardan nəqd valyuta satışına nə qədər sərf edəcəkdir, onu göstərir. Biz bu tələbatı tam şəkildə bir mənalı olaraq bütün auksionlarda ödəyirik. Yəni, belə bununla da milli valyutaya deməli olan inamı möhkəmləndiririk, gözləntiləri möhkəmləndiririk. Biz yaxşı bir başa düşürük ki, əgər bu valyuta olan tələbimiz ödəməsə, yəni auksionda, biz bütövlükdə makroiqtisadi proqnozumuz göstərir ki, biz keçən ildə də, cari ildə də dəfələrlə bəyan etdik ki, bazar tarazlıdır, dayanıqlıdır. Və keçən ildə, mən çox ondan əvvəlki ilə keçmək istəmirəm, 19-da da, 18-də də, amma necə oldu, ilin sonunda biz dediyimiz oldu, hətta bazar bir qədər profisitli oldu, dediyim kimi biz onu aldıq. Və cari ildə də eyni situasiya, bilirsiniz ki, transferlər əhəmiyyətli artmışdır. Elə eyni situasiyanı gözləyirik və buna görə də siklikliyi nəzərə almadan bütün tələbatı ödəyirik. Artıq tələbatın artmağına baxmayaraq, iki qat artmağına baxmayaraq biz onu ödürük, bilirik ki, bu müvəqqəti bir amildir. Və biz artıq müşahidə edirik ki, bütövlükdə artıq son hərləşdə, məsələn, əhəmiyyətli şəkildə aşağı düşmə var və bütövlükdə həm də nağd valyut satışında da biz azalmaları görürük. Düşünürəm ki, əhalimiz də inanıbdır ki, artıq yenə də milli valyutanın məzənnəsi cari ildə də deməli, sabit olacaq və dayanıqlıq qorunub saxlanacaqdır. O ki, qaldı komersiya bankların bəzi kənarlaşmalarını bizim bank nəzarətçilərinə söz vermək istəyirəm. Bu halların əlaqədar öz fikirlərini bildirsinlər. Tarixi trendlərə baxsaq, dekabr, yanvar ayları adətən nağd valyuta bazarında tələbin artması müşahidə olunur. Bu halda dekabr ayının əvvəlindən başlayaraq bir sıra banklar alış kurslarını məzənnələr bir qədər artırmışdılar. Bu yanaşı deyə bilər ki, banklar bazar şəraitindən asılı olaraq adətən valyuta alışlarını, alış qiymətlərini özləri tənzimləyirlər. Məlumat üçün qeyd edək ki, ötən ilin may-sentyabr ayları ərzində bankların əhaliyə satışı, əhalinin banklara satışı, əhalinin dolların bankadan alışan daha çox olmuşdur və mənim qeyd etdiyi kimi son günlər yanvar ayının təxminən 25-dən başlayaraq biz valyuta satışlarının, xarici satışlarının azalma trendini müşahidə edirik və qeyd olunan trendin də davam etməsini gözləyirik və bu fonda bankların alış məzənnələrində bir qədər aşağı düşəcəyini gözləyirik. Çox sağ olun. Növbəti sualım, daha da son sualım qalmışdı, onunla bağlı istəyərdim fikirlərinizi öyrəndim. Siz oktyabrında çıxışınızda qeyd etmişdiniz ki, manatın məzənnəsinin möhkəmlənməsinə əhəmiyyətli təzyiqlər var və ilin sonuna kimi bu təzyiqlərin azalmasını gözləyirik. Bilmək istəyirəm ki, həmin təzyiqlər hazırda davam edirmi və əgər bu təzyiqlər davam etmirsə, artıq bitibsə və yaxud da azalıbsa, ümumiyyətlə gələcəkdə belə bir risk yaranarsa, ilin ikinci rübündə və yaxud da ikinci yarısında Mərkəzi Bank hansı alətlərdən istifadə edib bu kimi tendensiyanın qarşısını almağa hazırdır, ala bilər. Təşəkkür edirəm, bir daha. Bəli, oktyabrda çıxışındakı bu ifadələr mənim yadımdadır. Təşəkkür edirəm, yada sağlığınıza görə. Biz bütövlükdə oktyabr ayında bu fikir ondan irəli gəlirdi ki, dövlət neft fondu tərəfindən büdcə transferlərinin satışında əhəmiyyətli qənaət vardır. Əhəmiyyətli qənaət vardır. Mənim yadımdadır, təxminən əgər bizim orta auksion satışı deyilən bir rəqəm var, onu iki qat üstələyən bir, deməli, ilin sonuna qədər vəsait satmaq lazım idi ki,
Bütövlükdə bu təzyiq deyəndə bütövlükdə bu satışın tam başa çatmaması idi və qrafikdən geri qalması idi. İlin sonunda biz gördük ki, bu bütövlükdə yenə dediyim kimi bir sıra tələblərin yaranması və tələbin artması ilin sonunda oktyabr ayından sonra noyabr dekabr aylarında mən o sikliklik deyəndə belə deyək də 2 plus 8 ay sonra plus 2 ay 12 ay. Yəni 2 ay təzyiqlə başlayır bazar adətən. 2 ay təzyiqlə deməli bütövlükdə balanslaşma ilə məşğul olur. 8 ay isə bütövlükdə biz müşahidə edirik ki, təklif daha çoxdur, tələb daha azdır. Tələb daha azdır. Elə bir ki, ilin əvvəlindən bir növ müəyyən, deyə deyirəm də, xərclərin artması ilin sonunda, bütövlükdə onun bir hissəsinin cari ilin əvvəlindən keçməsi və müəyyən bütövlükdə, belə dəyiniz deyərdim, yenə də o müəyyən gözləntilər, qonşu ölkələrdə yüksək inflyasiya, ondan sonra məzənnə volatilliyi və s. adətən bunlar təbii ki, bazara psixoloji təsirlər göstərir. Dediyimiz kimi, keçən il bu öz-özünə bazarda neytrallaşdı. Amma deməli də, net olaraq Mərkəzi Bankda dediyim kimi 230 milyon amma bazardan il ərzində valyuta alıbdır. Və ilin sonunda təxminən mənim yadımdadır 4-5 milyon dollar belə valyuta artıqlığı qalmışdı. Yəni tam şəkildə bir neytral bir bazar şahidi oldu və bu çox önəmli. Yəni bizim dediyimiz kimi həmişə bazar tarazlıdır. O proqnozlarımız doğru çıxdı və təbii ki, bu həm də bizim proqnozlaşdırmanın keyfiyyətinin özündə əks elətdirir ki, biz bu daim bazara deyirdik və mediaya deyirdik ki, bazar tarazlıdır. Keçən il 8 dəfə deməli komitə keçirmişik, 4 mətbuat konfransımız olub və həm press relizlərimiz, həm də mətbuat konfransımız olub. Tarazlıdır, narasılıq, heç birə deməli, əsas yoldur. Cari ildə də artan neft qiymətləri, yüksələcək proqnozlaşdırılan tədbir balansı, profit şəraitində və artan transferlər şəraitində, artmış transfer şəraitində bir daha biz təkrar edirik və yenidən təkrar edirəm ki, bazar tarazlıdır və əlavə heç bir tədbirə ehtiyac yoxdur. Görəcəyimiz tədbir odur ki, siklidə deməli, siklin başlanğıcında əgər valyut tələb çoxdursa, biz daha çox satırıq. Neft fondunun transferləri il ərzində reallaşmalıdır ki, büdcəyə manat pulları getsin və büdcə öz proqramasının reallaşdırılsın, sosial, investisiya və digər proqramların. Sadəcə olaraq ilin əvvəlində bu vəsait bir qədər çox satılır. İlin ortalarına doğru, dediyimiz kimi, bir müddət bu proses səngiyir, yığımlar başlayır və ilin sonunda aktivləşir. Və hesab edirik ki, bizim proqnozumuza görə yaranmış makroiqtisadi şəraitdə fundamentallar deyirlər, neft qiyməti, tədiyyə balansı, transferin həcmi, bu başlıca fundamentallardır. Bunların hamısında müsbət dinamika var. Pozitiv dinamika şəraitində bazarda tarazlıq qorunub saxlanılacaqdır. Və bunun üçün də heç əlavə heç bir tədbirə ehtiyac Mərkəzi Bank tərəfindən əlavə keçən il olduğu kimi 17, 18, 19, 20, 21-ci il və artıq 22-ci il başlayır və bu illərdə olduğu kimi əlavə heç bir tədbirə zənnimcə, fikrimizcə, proqnozlarımıza, hesablamalarımıza görə heç bir ehtiyac olmayacaq. Təşəkkür edirəm. Biz təşəkkür edirik.